Proqramın məqsədi fiziki tərbiyə müəllimlərinin nəzəri bilikləri və praktiki peşə bacarıqlarını TOPS metodikası vasitəsilə zənginləşdirməklə daha maraqlı və rəngarəng tədris prosesi təşkil etməkdir. Bununla da ümumtəhsil məktəblərində təhsil alan şagirdlərin hərəkət bacarıqlarını inkişaf etdirən əlverişli mühit yaradılacaq və onların təhsil aldıqları müddətdə fiziki-psixoloji sağlamlığının qorunmasına nail olunacaq. Bu layihə ilkin olaraq birinci mərhələ 11-12-13 tarixlərdə Quba rayon ümumtəhsil məktəblərini əhatə edən fiziki müəllimləri müəllimlərinə şamil edilmiş. Həmin bu tədbirlərdə ümumtəhsil məktəblərindən 150 idman müəllimi cəlb olunmuş və 150 müəllim 4 qrupa bölünməklə birinci qrup 11-12-13 tarixlərdə Aleksevka və Qara Sərkəndam Orta Məktəbində həyata keçirilmişdir. Hal-hazırda gördüyünüz təlim isə 14-15-16 noyabr 2019 tarixi əhatə edir. Bunlar da həmçinin bir qeyd etdiyim kimi Aleksevka Kəndam Orta Məktəbi və Qara Sərkəndam Orta Məktəbində təlimçilər tərəfindən həyata keçirilir. Layihə çərçivəsində hazırlanmış fiziki tərbiyə üzrə innovativ vəsait olan metodiki tədris kartları da təqdim olunub. Bu kartlar milli fiziki tərbiyə kurikulumuna uyğun hazırlanıb və gündəlik planlaşdırmanı əvəz edərək müəllim fəaliyyətini stimullaşdıraraq tədrisdə daha yaxşı nəticələrin əldə edilməsinə hesablanmışdı. Təlimlərə Quba rayonunun bütün ümumtəhsil məktəblərindən 150 nəfərdən çox fiziki tərbiyə müəllimi cəlb olunub. Təlimlər fiziki tərbiyə müəllimlərini müasir zamanda onların ümumtəhsil məktəblərdə tətbiq etdiyi məzmunu daha müasir üsullarla şən, təhlükəsiz, eyni zamanda hamının üçün əlçatan bir formada keçirilməsi öyrədilir. Bu təlimlər zamanı deməli müəllimlərə mövcud proqramın deməli proqram araşdırılır. Həmçinin onun həll yolları, praktikada tətbiq etmək yolları, məhz müasir üsullarla tətbiq etmək yolları öyrədilir ki, uşaqlar bu dərslərdən daha çox yararlansınlar. Eyni zamanda kiçik yaşlarında idmana bağlılığın artmasına nail ola bilsinlər. Təlimlər zamanı müəllimlərin praktiki bacarıqlarının artırılmasına və daha keyfiyyətli dərslərin tədrisinə nail olmaq üçün fiziki tərbiyə üzrə tədris planları araşdırılaraq TOPS metodikası vasitəsilə praktiki fəaliyyətlər həyata keçirilib və yeni tədris metodları izah olunub. Diqqət! Bir dənə məşq edin. Tut müəllim, əl-əl. Biləyinizin üstünə qoyursunuz, müəllim, atırsan. TOPS təlimlərində iştirak edən müəllimlər mənimsədikləri müasir təlim üsullarını tətbiq etməklə açıq dərslər keçəcək, həmçinin dərsdənkənar müxtəlif idman festivalları təşkil edəcəklər. Azərbaycanda proqramın tətbiqinə pilot layihə kimi 2014-cü ildən başlanılıb və ölkənin bütün ümumtəhsil məktəblərinin cəlb olunması nəzərdə tutulub. Namiq Rızasoy, Polad Ağa, Yenilik Gündəlik bilgi paylaşımı üçün.